Salam, Real Interview efirdədir. Xocalı soyqırımının 29-cu il dönümünü yaşayırıq. Və bugündən baxanda 29 il bundan əvvəl baş vermiş hadisələr əslində necə təsvir olunur? Əslində, faktiki olaraq Ermənistan, Dağlıq Qarabağın Azərbaycan əhalisinin iradəsini, qətiyyətini sarsıtmaq üçün dünyanın ən dəhşətli cinayətlərindən birinə əl atdı. Bu cinayət bir mənalı olaraq bütün dünyada bu son 29 il ərzində təbliğ olundu və bütün dünyada gördü ki, əslində Ermənistan tərəfi ən dəhşətli cinayəti törətsə belə Azərbaycan xalqının qətiyyətini, iradəsini qıra bilmədi. Və bu il dönümü digər il dönümlərindən fərqlidir. Biz vətən müharibəsini keçdik. Xocalıda günahsız insanları qətlə yetirmiş həmin o canilərin bəziləri artıq məhv edildi. Yəni onların biz qisasını aldıq. Və bütün dünyada da məhz Xocalı soyqırımı dünya azərbaycanlıları tərəfindən hər il müxtəlif tədbirlərlə, müxtəlif aksiyalarla qeyd olunur və Azərbaycan həqiqətləri bir daha dünya ictimaiyyətinin diqqətinə çatdırılır. Bizim bugün həmsöhbətimiz İsveçrədə yaşayan Azərbaycanlıların Mədəniyyət Mərkəzinin sədri Qasım Nəsirovdur və həmin bu Mədəniyyət Mərkəzinin məhz bu soyqırım il dönümü ərəfəsində çox maraqlı və çox fərqli bir tədbiri nəzərdə tutulub. Bütün bunları aydınlıq gətirmək üçün biz Qasım müəllimlə söhbətləşəcəyik. Qasım müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, xoş gördüm. Qasım müəllim, deməli, biz artıq sosial şəbəkələrdə və internet mediada sizin 25-26 fevral tarixlərində Avropada həyata keçirəcəyiniz bu tədbir barədə məlumatları oxuyuruq. Sözün düzü, həmin o şəkillər də çox böyük maraq kəsb eləyir. Sosial şəbəkələrdə müzakirələr aparılır. O tədbirin gəlin mahiyyətini izah edək. Həmin o maketlər, o günahsız insanların, uşaqların şəkilləri. İdeya haradan yarandı? Mən onu demək istərdim ki, siz çox doğru buyurdunuz. Neçə il bundan qabaq Qarabağdakı hadisələr və Qarabağdakı dəhşətli hadisələr nəticəsində biz torpaqlarımızı itirdikdən sonra və Xocalı dəhşəti, Xocalı soyqırımı edildikdən sonra bizim günahsız 613 nəfər insanlarımız öldürüldükdən sonra biz Avropada yaşayan Azərbaycanlılar və hətta dünyanın hər yerində yaşayan Azərbaycanlılar hər il Xocalı soyqırımını çox böyük bir şəkildə insanlara, Avropalılara, dünya ictimaiyyətinə çatdırmağa çalışdıq. Və indiyə kimi də elə bir il olmadı ki, biz bu tədbirlərimizlə insanlara Xocalı soyqırımının, Xocalı dəhşətlərini çatdırmağa çalışmayaq. Bu ilki bizim tədbirlərimizin biraz fərqli bir yönü var. O yönlərdən birincisi odur ki, çox gözəl bir ildir biz keçdik. 44 günlük vətən müharibəsində axır ki, torpaqlarımız geri qayıtdı. Bu çox sevindirici bir haldır və Azərbaycana qürur duyulacaq bir haldır. Və biz də Avropada yaşayan Azərbaycanlılar da əlbəttə ki, bundan çox böyük qürur duyuruq. Amma o demək deyil ki, biz Qarabağdakı hadisələri, əvvəlki hadisələri illa da Xocalını unutmalıyıq. Əgər biz unutsaq, o deməkdir ki, bizim bütün insanlarımız, o müharibədən zərər görmüş insanlarımız bizə bunu heç bir vaxt bağışlamazlar. Necə ki, Azərbaycan bunu bizə heç vaxt bağışlamaz. Ona görə biz bu ildə hər il olduğu kimi və buna davam da edəcəyik, bu ildə hər il olduğu kimi Xocalı tədbirini keçirməyə qərar verdik. Siz bilirsiniz ki, bu pandemiya, koronavirus pandemiyası səbəbiylə bir çox ölkələrdə, əsasən də bizdə, İsveçrədə, hətta bayırda
insanların toplanması qəti qadağandır. Hətta bayırda məsələn 5 nəfərdən artıq bir yerə toplanma haqqı yoxdur. Bunu nəzərə alaraq biz düşündük ki, hər il əgər miting keçirdiksə, hər il böyük aksiyalar keçirdiksə, bu il düşündük ki, nə etsək insanlara fikirlərimizi çatdıra bilərik, eyni zamanda da qanunları pozmaya. Buna qərar olaraq düşündük ki, bilirsiniz ki, Xocalı qətliamında 83 uşaq, günahsız uşaq öldürülmüşdür. Və biz də düşündük ki, bu uşaqların figurlarını karton figurlar vasitəsilə təxminən 1 metr 70 santimetrəlik karton figurlarla kəsərək, qız və oğlan figurlarını kəsərək, hazırlayaraq və üzlərinə oradakı öldürülən uşaqların rəsimlərini yapışdırdıqdan sonra və sinələrində də Justice for Xocalı web saytının QR kodunu yapışdıraraq qərar verdik ki, meydanlarda quraq və bu figurlar o öldürülən, günahsız öldürülən uşaqların rəmzi olsun və onların ruhu kimin insanlara günahsız uşaqların öldürdüyünü xatırlatsın. Bayaq dediniz, 25-də, 26-sında və 27-sində, yəni əslində 3 günlük bir marafon keçirdəcəyik biz İsveçrədə. Cenevrədə, Berndə, Zürikdə və Bazeldə eyni aksiyalar keçiriləcəkdir 3 gün ərzində. Və hər yerdə bu figurlar qoyulacaqdır meydanlarda, artıq icazələr də, rəsmi icazələr də alınmışdır. Figurlar qoyulacaq, təxminən bir 20 ədəd figurlar qoyulacaq və figurların üzərində də flyerlər də qoyulacaqdır ki, əgər insanlar, yaxından keçən insanlar, hətta heç dayanmaqlarına gərək də yoxdur, öz mobil telefonlarını QR koda yönləndirdikləri zaman, həmən Justice for Xocalı web saytına gedərək orada bütün məlumatları oxuyacaqlar. Yəni, heç dayanmaqlarına gərək də yoxdur. Bundan başqa, əgər kiminsə, bəlkə ola bilsin ki, yaşlı insanların mobil telefonları olmasın, yaxına gəlsələr belə bu figurlara, birincisi figurların üzərindəki uşaqların rəsimlərinə, adlarına, soyadlarına, yaşlarına baxacaqlar və başa düşələrlər ki, məsələn, 8 yaşında, 10 yaşında, 9 yaşındakı günahsız uşağı öldürmüşlər Xocalıda və eyni zamanda orada da flyerlər olacaqdır ki, flyerlərdə bu Xocalı qətliamı barəsində məlumat veriləcək və bir 8 yaşındakı qızın o zaman yaşadıqlarını, hiss etdiklərini əks etdirən bir flyer olacaqdır ki, orada almanca və fransızca bu qızın anlattıqlarını hamı oxuya biləcəkdir. Yəni, bizim aksiyamız indiki çağdaş situasiyaya görə, çağdaş duruma görə hazırlanmış bir aksiyadır. Həm dövlətin qanunlarını pozmuruq, həm də ki, çox modern bir və heç yerdə indiyə kimin analoqu olmayan, onu deyə bilərəm, analoqu olmayan bir aksiya ilə İsveçrəliləri Qarabağdakı və Xocalıdakı törədilən cinayətə, cinayət barəsində biliciləndirərək onlara bu məlumatları verməyə çalışadır. Qasım müəllim, bax, qeyd etdiyiniz bu şəhərlərdə həmin o yerləşdiriləcək maketlər neçə saat davam edəcək? Yəni, rəsmi şəhər rəhbərliyi, belə deyək, neçə saat müddət verib ki, həmin o maketlər, yəni aksiya çərçivəsində şəhərin müəyyən yerlərində yerləşdirilsin? İsveçrədə, yəqin ki, bilirsiniz, İsveçrədə hər bir aksiya üçün dövlətdən, dövlət polis idarəsindən və ya kanton və ya şəhər polis idarəsindən icazə almaq lazımdır. Və bu icazə olmadan heç bir aksiyanın keçirilməsi, hər bir aksiyanın keçirilməsi qadağandır. Və ona görə biz bütün bu şəhərlərin, Cenevrənin, Zürikin, Bernin və Bazelin polis idarələrinə müraciət edərək onlardan rəsmi şəkildə icazə almışıq.
Hər şəhərdə təxminən 3 saatlik aksiyaların keçirilməsi üçün icazə alınıbdır və hər şey rəsmidir və bizim üçün ən mərkəz yerlər ayrılmışdır bu şəhərlərdə. Məsələn, Cenevrədə Birləşmiş Millətlər Təşkilatının binası qarşısında, Bern'də parlament binasının qarşısında, Basel'də hətta iki çox mərkəz meydanlarda, Zürich'də də şəhər mərkəzinin ən yaxın, ən tanınmış yerinə bunlara icazə verilmişdir və hərəsində 3 saatdan artıq hətta biz bu fiqurları yerləşdirəcəyik və özümüz də əlbəttə yanında olacaq bir yerdə, amma yaxına gəlməyəcəyik və sadəcə insanların bu fiqurlara reaksiyasını seyr edəcəyik və əgər bizdən məlumat istəsələr, əlbəttə ki, yaxınlaşıb onlara məlumat verəcəyik. Aha. Qasım müəllim, mənim yadımdadır ki, noyabr ayının 22-sində bir məlumat yayıldı. Belə ki, Basel şəhər kilisəsində məhz ermənilər pul toplamaq istəyirdilər ki, Qarabağa göndərsinlər. Şübhəsiz ki, bu ağla sığmaz bir addım idi. Yəni, əsl erməni xisilətindən xəbər verən bir addım idi ki, güya orada bu toplanan vəsait ora yönələnəcək. Amma siz qeyd elədiniz ki, həmin konsert, yəni orada keçiriləcək xeyriyyə konserti, söhbət əlbəttə ki, orada yığılacaq, xeyriyyə konsertində yığılacaq vəsaitdən gedir. Siz qeyd elədiniz ki, həmin konsertin qarşısını biz aldıq. Faktik olaraq siz orada baş keşişlə danışdınız və bu konsert rəsmi olaraq ləğv olundu. Əgər mümkündürsə, bir qədər əvvələ qayıdaq, bir üç ay əvvələ qayıdaq və həmin o hadisənin bir qədər təfərrüatını da açardı zəhmət olmasa. Çünki faktiki olaraq biz, yenə də deyirəm, biz vətən müharibəsindən keçərək gəldik 29-cu il dönümünə bu soyqırımın və bu vətən müharibəsi də əlbəttə təkcə bizim yox, həm də ölkəmizin hüdudlarından kənarda yaşayan soydaşlarımızın, biz azərbaycanlıların bütövlükdə, bütün dünya azərbaycanlılarının bir qələbəsi idi Ali Baş Komandanın rəhbərliyi altında. Bax, o hadisə məhz bu vətən müharibəsində sizin apardığınız mübarizənin bir əksi kimi. Necə qalıb yaddaşda? Sualınız üçün çox təşəkkür edirəm. Mən bunu hər zaman təşkil eləmək istəyirəm ki, Azərbaycanda bizim silahlı qüvvələrimiz müharibə apardığı zaman, Ali Başkomandanın rəhbərliyi altında müharibə apardığı zaman biz də xaricdə yaşayan azərbaycanlılar öz müharibəmizi apardıq. Əlbəttə biz heç bir zaman silahı əlimizə almaq fikrində deyilik və onu eləmərik də heç bir vaxt. Biz sülhsevər bir xalqıq. İlla da Avropada yaşayan azərbaycanlılar hər zaman çalışır ki, yaşadıqları ölkələrin qanunlarına, xalqına hörmət etsin və bunu da hər zaman davam etmişik və hər kəs də burada bizi tanıyırlar, bilirlər. Bizim müharibəmiz buradakı yalan məlumatlarladır. Bu müharibəni hər zaman davam eləməliyik və eləyirik də. Noyabr ayında, keçən ilin noyabr ayında belə bir xəbər tutduq ki, bir tanınmış erməni diaspora başçısı Basel şəhərində ən mərkəzi kilisələrdən birində bir simfonik orkestr vasitəsilə konsert hazırlayır və bunun flyerlərini də artıq hər tərəfə paylanmışdılar. Flyerlər paylanılıb və insanları dəvət etmişlər bir konsertə ki, bu konsertdən toplanan pullar, vəsaitlər hamısı Qarabağdakı bir erməni xəstəxanasında yaralanan insanlara dəstək olaraq pul toplayırdılar. Əlbəttə ki, ola bilsin ki, belə bir hadisə olmuşdu. Mən ona heç bir fikir bildirmək istəmirəm. Amma mənim əsas məsələm o idi ki, flyerin üzərində Arçaq deyə bir yazı yazılmışdı. Arçaqdakı bir klinikanın partladılması barəsində yazılmışdı. Hətta belə orada yazılmışdı. Çox dəhşətli faktardı. Bəli. Və orada erməni həkimlərinin və güya ki, xəstələrinin yaralanması barəsində yazılmışdı. Və Qarabağ adında bir şey yox idi. Sadəcə Arçaq deyə yazmışdılar. Və bu bizi əlbəttə ki, çox təsir elədi. Necə ola bilər ki, bizim Qarabağı Arçaq adlandırırlar
Ve bundan da başka ora pul toplayıp pul gönderme fikrindedirler. Kim bilir ki bu pullar hara gedəcək? Doğrudan mı yaralanmış insanlara gedəcək veya silah alınıp ve müharibənin davamına mı gedəcəkdir? Ve bizim insanlarımızın, bizim əskerlerimizin veya günahsız insanlarımızın öldürülməsinə davam etdiriləcək mi? Bunu bilmirdik ve bilə də bilməzdik. Buna göre buna karşı aksiyalara başladık. Aksiyanın en birincisini oydu ki, mən bu kiliselerin hamısındaki bir çoxunda çoxlu tanışlarım olduğuna göre bu kilisenin de rehberi olan baş keşişini mən yaxşı tanıyırdım. Ona müraciət ederek sadece bir iki sual verdim. Mən dedim ki, sizi neye göre süni istifadə edirlər? O mənə soruşanda ki, nə demək istəyirsiniz? Mən dedim ki, birincisi sizin yəqin ki, xəbəriniz yoxdur. Arçaq adında bir dövlət yoxdur dünyada. Heç bir yerdə də qeyd olunmuyubdur. Əgər Arçaq deyərək bunlar Qarabağı nəzərdə tuturlarsa, Qarabağ erməni ölkəsi deyil, Ermənistana aid deyil, ayrı bir ölkədə deyil. Qarabağ bir Azərbaycanın tərkib hissəsidir. Sadece 30 ile yakın işgal altında kalmıştır ve olabilmez ki insanlara siz yanlış məlumat verəsiniz, hatta sizin bu flyerinizle konsert hele bir tarafa kalsın, siz bu flyerle insanlara yanlış məlumat verirsiniz Arçaq dövləti olarak dediğiniz zaman. Keşiş çok şey oldu, biraz şaşırdı. Yani fikirleri tam değişti. Dedi ki, ben bundan hiç haberim yokuydu. Sadece bana bunu demiştiler. Ben ona göre bunlara icazı verdim burada konsert getirmelerine. Eğer böyle ise, ben elbette ki buna karşı olacağım. Ve bunun karşılığını da açık şekilde bildireceğim. Demelik düzgün təqdim olunanda, Qasım müəllim, orada yani Avropadaki sizin danışdıqlarınızdan sonra böyle bir ümumi mənzərəni görmək olur ki, məsələnin mahiyyəti düzgün təqdim olunarsa, olduğu kimi faktlarla, həqiqətlərlə, artıq orada da insanlar yalanlara inanmır. Yəni erməni yalanlarına yer yoxdur faktiki. Sadəcə həqiqətlərimizi düzgün təqdim etmək imkanlarımız olmalıdır, bacarığımız olmalıdır. Əlbəttə, eynən elədir dediyiniz kimidir. Hətta onu da deyim ki, mən burada bir çox vacib bir məsələyə də toxunmaq istəyirəm. Ermənilər dünyada bizdən, Azərbaycanlılardan çox-çox əvvəllər diaspora qurmuşlar. Onu hamı bilir. Və diaspora quruculuğunda da çox böyük nailiyyətlər qazanmışlardı. Onu qəbul etmək lazımdır. Və o qazandıqları uğurların da əsası da o idi ki, gəldikləri ölkədə insanların Azərbaycan barəsində, yəni Ermənistanın qonşusunda olan ölkələr barəsində heç bir informasiyaları, bilgiləri yox idi. Və ermənilərin hər dediklərinə inanırdılar. Amma artıq neçə ildir ki, Azərbaycan bunu ispat eləyir. Azərbaycan diasporası dünyada super bir hər kəsə ispat eləyir ki, artıq ermənilərin at oynatmağı Avropada və dünyada bitdi. Yəni buna bir nöqtə qoyuldu. Heç bir etdikləri hərəkətlər bizim diqqətimizdən yayınmır. Hər yerdə hansı bir aksiya keçirsələr də, hansı bir düşüncə ilə ortaya çıxsalar da biz mütləq onların qarşısındayıq. Son olaraq tədbirlə bağlı, yəni yenidən istərdik tədbirə qayıdaq. Yəni 25-26 fevral tarixlərində bu tədbir baş tutacaq qeyd etdiyiniz, İsveçənin qeyd etdiyiniz şəhərlərində. Əlavə nə, hansı işler görüləcək tədbirdən sabah? İndi nəzərə alaq ki, pandemiya şəraitidir və onlayn şəkildə keçirilir konferanslar, görüşlər. Var mı belə planda? Bayaq dediyim kimi 25-i, 26-sı və 27-si olacaqdır bu tədbirlər. Bəli. 4 şəhərlərində olacaq İsveçrənin. Bundan başqa bir onlayn meeting hazırladıq. Aha. 25-ində biz onlayn meeting edəcəyik və onlaynda hər kəsi dəvət etmişik ki, hər illər meetinglərimizə gələn insanları artıq meydana deyil, onlayn toplanmaya çağırmışıq hamını. Və belə fikirləşirəm ki, insanlar, hər kəs gələcək və orada da öz fikirlərini bildirəcəklər. Aha. Bundan başqa biz qəzetlərə və mediyaya bu barədə məlumat verməyə çalışacağıq. Əlbəttə ki, tanıdığımız, bildiyimiz, eşitdiyimiz bütün yerli insanlara, yerli bir vəzifə daşıyan insanlara da bu məlumatı verməyə çalışacağıq ki, insanlar törədilən cinayəti
eşitsinler, bilsinler və mən əminəm ki və hətta inanıram ki bir gün gələcək və Xocalı soyqırımında günahkar olan insanlar Nürnberg prosesi kimin məhkəmə qarşısında oturub və bütün etdiklərinə görə cavab verəcəklər. Qasım müəllim, təşəkkür edirik. Minnətdarıq belə dolğun məlumatlara görə və tədbirdən sonra da biz sizdən məlumatları əldə edəcəyimizi ümid edirik. Çünki doğrudan da sizin qeyd etdiyiniz tədbirin o detalları çox böyük maraq doğuracaq və mən deyərdim ki, özünüzün də elə qeyd etdiyiniz kimi son 29 ildə bu fərqli bir yanaşma üsuludur. Minnətdarıq, işlərinizdə uğurlar diləyirik. Mən sizə təşəkkür edirəm. Beləliklə, Xocalı soyqırımının 29-cu il dönümü ərəfəsində İsveçrə Azərbaycanlıları Mədəniyyət Mərkəzinin həyata keçirəcəyi tədbirdən, daha doğrusu tədbirlər silsiləsindən danışdıq. Bizim həmsöhbətimiz isə İsveçrə Azərbaycanlıları Mədəniyyət Mərkəzinin rəhbəri Qasım Nəsirov idi. Salamat qalın.